Evlilik ile gizli münasebet yaşayan kadın terk edildiğine göre özünü öldürüp. Big Az Millaz Estinaz'la haber verir ki 56 yaşlı Andrew Hardman ile sevgili olan 25 yaşlı Emily Hendhorn ayrılığa dözmeyerek canına qəsd edib. Kişinin onu tərk etməsini qəbul edə bilməyən qadın, sənlə bacarmıram, sənsiz də olmur, deyərək ağlayıb. 9 aylık münasibəti bitən qadın, dəm qazını açıq qoyaraq yatıb. Dost kimi başlayan münasibətimiz sonradan sevgiyə çevrildi. Bir müddət sonra mən bu gizli münasibətimi həyat yoldaşıma danışdım. O, məni bağışladı və münasibətimizi bitirməyimi istədi, deyə Emily'nin intiharı ilə bağlı Manchester Şəhər Məhkəməsində ifadə verən Andrew hakim qarşısında söyləyib. Qeyd edək ki, 25 yaşlı Emily tədbir təşkilatçılığı ilə məşğul olurdu.